Bir çoxlarımız öz həyatımızı başqalarının həyatı ilə müqayisə edirik. Bəzən yuxarıdakılarla, bəzən aşağıdakılarla öz həyatımızı müqayisə etmiş oluruq. Amma əksəriyyət etibarilə həmişə özümüzdən daha çox imkana sahib olan insanlarla müqayisə etməyə meyil edirik. Bu zamanda qayıdıb öz həyatımıza baxıb gileylənməyə başlayırıq. Sahib olduğumuz nemətlərə qarşı şükürsüzlük etməyə başlayırıq. Niyə mən sualı veririk? Əslində bu vəziyyət mənə keçmişdə müşahidə etdiyim və bəzi zamanlarda içərisində daxil olduğum hadisələri xatırladır. Bilirsiniz, bizim coğrafiyanın özünə xas gözəl xüsusiyyətləri var. Amma bəzən də xoşa gəlməz xüsusiyyətlərlə də qarşılaşırıq. Məsəl üçün, bir yerə qonaq getdiyimiz zaman və yaxud da bizə bir qonaq gəldiyi zaman orta məktəbdə oxuyuruqsə əgər, hansısa sinifdə isə o sinifə aid suallar verməyə başlayırlar bizə. Tanımadığımız adam olur bəzən, bəzən o qohum əqraba olur. Məsəl üçün, əgər ikinci sinif uşağısınızsa, gedirsiniz, oturursunuz, süfrəni açırlar, əyləşirsiniz, yeməyin o ən dadlı, ən şirin yerində bir dənə qohum başlayır sual verməyə. Hə, filan kəs, neçən sinifə gedirdin, ikinci sinifə gedirəm. O zaman sən de görün mənə, 9 vuraq 4 neçilik. Qardaş, heç ananın yeridir. Bu gözəl məkanda oturmuşuq, yeyirik, yitirik, axı bunun nə yeridir deyə gireylənirsiniz. Nəysə, dərsiniz qəşək hazırlaşmışsınızsa, bir təhər cavab verərsiniz orada. Amma əgər orada 11-ci sinif bir şagird varsa, əgər orada 8-ci sinif bir şagird varsa, ona heç zaman həmin o primitiv sualları verməzlər. Ona bazı çətin suallar verməyə başlayırlar. Loqarifmadan verərlər, trigonometrikadan verərlər. Hətta o əgər suallar həll eləsə, daha da çətinləşdirib verərlər görək bu harda ilişir, harda qalır deyə. Yəni demək istədiyim odur ki, biz də həyat evinə qonaq gəlmişik. Oturmuşuq, gözəl ləziz süfrənin arxasındayıq. Hər yer nemətlərlə doludur. Və oturub o nemətlərin ən gözəl yerindən daddığımız zaman problemlər, sıxıntılarla qarşılaşırıq. Və bu da o ev sahibi həyatın bizə verdiyi suallar olmuş olur. Bizim öz həyatımızı müqayisə etdiyimiz insanlar elə həmin o həyat evinə qonaq gəlib bir süfrə ətrafında oturduğumuz insanlardır. Və hər birimizin də bu həyat orta məktəbindəki dərəcələri var. Məsəl üçün, birimiz 8-ci sinifik, birimiz 2-ci sinifik, birimiz 4-cü sinifik. Biz, amma hamımız eyni süfrə ətrafında toplaşmışıq. Bu zaman o həyat evinin ev sahibi bizə başlayır suallar verməyə. 8-ci sinif olana 8-ci sinif sualları verir, trigonometrikadan verir, loqarifmadan verir. 6-cı sinif olana biraz sadə riyazi əməllərdən verir. Amma 2-ci sinif olana isə 2x2 sualının cavabını soruşur. Və indi işin gülün sərəfi burasındadır. Biz 8-ci sinif olub, ağır tənlikləri həll etdiyimiz zaman, bizə tənliklərdən sual verilir deyə, amma 2-ci sinifə 2x2 sualı verilir deyə, ona niyə o rahat sualı verdiniz, mənə niyə çətin sual verdiyiniz deyə gireylənirik. 8-ci sinifdəki bir insanın şuuru, əqli, ağlı, düşüncəsi, həyata baxış tərzi tamamilə fərqlidir və o heç zaman 2-ci sinif şagirdin yerində olmaq istəməz. Heç zaman ona hər kəsin uşaq gözü ilə baxması istəməz. Heç zaman uşaqkən insan daha çox asıl olur ətrafda. Asıl vəziyyətdə olmaq istəməz, davamlı böyümək istəyər ki, azad olsun, daha sərbəst olsun, öz qərarlarını verə bilən birisi olsun. Bu da avtomatik olaraq, yəni heç bir 8-ci sinif şagirdi, 2-ci sinif şagirdi olmaq istəməz. Çünki o artıq basketbolda müəyyən bir səviyyə qət edib, o artıq şahmatda müəyyən bir səviyyəyə gəlib çatıb, onun nailiyyətləri var, o nailiyyətlərini yox sayıb 2-ci sinifə bir də yenidən qayıtmaq istəməz. Onun üçün bəzən biz həyatımızdakı böyük problemlərlə qarşılaşırıq, ciddi sıxıntılar görürük. Bu zaman bizdən daha rahat yaşayan insanlara baxıb
qətiyyən naşşür yetmir. Çünki bizim aspektdən bəli o adam heç bir əziyyəti yoxdur. Sabah tezdən 4-dən qalxıb və yaxud da ciddi-ciddi fiziki işlər görmür. Amma inanın mənə, psixoloji cəhətdən, şuur cəhətdən, düşüncə cəhətdən, o insana bir şey buyurduğunuz zaman, get mətbəxtdən qəndi gətir dediyimiz zaman, çəkdiyi psixoloji əziyyət, əgər indi mənəvi tərəf yoxdursa, psixoloji əziyyət sizin bu zaman sabah tezdən orta durub dörtdə getdiyiniz zaman çəkdiyiniz əziyyətə bərabərdir. 1500 manat qazanan biri ilə 150 manat qazanan biri, hərəsi 3 manat verdiyi zaman eyni duyğu düşüncədə olmaz. 150 manat aylıq maaş qazancı olan birisinin verdiyi 3 manat ona ciddi bir şəkildə təsir edər, toxunar. Amma 1500-ün verdiyi 3 manat isə önəmsiz gəlir. İndi eyni də o şəkildədir. O cür insanların normal gördüyümüz rahat həyat şəraiti onların günlük əldə etdikləri o mənəvi qazancla nisbəti ciddi bir şəkildə bizim verdiyimiz əziyyətlərin nisbətinə bərabərdir. Yəni, buradan başa düşə bilir ki, həyatda ədalətsizlik deyə bir şey yoxdur. Tam ədalət var orada vaxt. Və əgər problemlərimiz varsa, ciddi-ciddi sıxıntılar üzərinə düşünə biliriksə, bu ciddi bir nemətdir. Və bu nemətə qarşı naşşürü etmək ciddi bir hörmətsizlikdir, ciddi bir ədəbsizlikdir. Problemlərimiz, sıxıntılarımız bizim səviyyələrimizin təyinatıdır. Onları düzgün bir şəkildə oxuya bilək. Lazımı dərəcədə şükrünü göstərə bilək. Göstərdiyimiz zaman da səviyyəmiz daha da artacaq. Amma həyat çətindir. Çünki hər dəfə şükrü göstərdiyiniz zaman problemlərinizə onları həll etmiş kimi olmuş olursunuz. Və həll etdikcə bir sinif daha yuxarı çıxırsınız, daha ciddi problemlərlə qarşılaşırsınız. Amma şimdi orası var ki, hər yuxarı sinifə, hər yuxarı mərtəbəyə çıxdığınız zaman da dönüb əvvəlki həll etdiyiniz problemlərə baxırsınız. Bunlar problemdir mi deyirsiniz? Yəni, əvvəlki illərin o ələmi, əziyyəti gedir, yerini çox gözəl bir ləzzətə verir. Amma yenə də o günün ələmi, əziyyəti gələcəkdə ləzzətə çevirəcək. Və bir gün məzun olub diplomunuzu alacaqsınız. O zaman topyekun bütün əziyyətləriniz ləzzətə çevriləcək və nə yaxşı ki, bu sıxıntılara və nə yaxşı ki, bu problemlərə tab gətirdim deyə şükür edəcəksiniz.